Cəbrayıl rayonundan məcburi köçkün olan Məhəbbət Quliyev Bakı şəhəri təcili və təxirə salınmaz tibbi yardım stansiyasının 19 nömrəli köməkçi yardım stansiyasının həyətində ona ayrılmış kiçik bir daxmada yaşayır. O deyir ki, taleyin onun qismətinə bu yaşda köçkün həyatı yazması ilə heç cür barışa bilmir. Ağır şəraitdə yaşayan Məhəbbət Quliyev deyir ki, mənzil üçün dəfələrlə qaçqın və məcburi köçkünlərin işləri üzrə dövlət komitəsinə müraciət etsə də onun müraciətinə baxan yoxdur. O deyir ki, ailə üzvlərinin bu şəraitdə yaşaması ona ağır təsir edir. Çünki bu havasız, rütubət dolu evdə yaşamaqdan nəvələri də daxil olmaqla ailəsinin 5 üzvü ağır xəstələnib. Məhəbbət Quliyev aidiyyatı qurumlardan, xüsusilə də ölkə başçısından bu ağır şəraitdən qurtulmaq üçün kömək istəyir. Mən qaçqınam, 7 baş ailəm var. Özümdə evi budur, uçu qəzəli fasondur. Uçur, hava getmir. 7 baş ailənin 5-i xəstədir. Dərman atır. Yoldaşım da xəstədir, nəvəm də, oğlum da, nəvəm də. Hamısı da və özə şikayət eləmişəm. Bacar niyə şikayət eləmişəm, qaçqın koma şikayət eləmişəm, icra hakimiyyətinə şikayət eləmişəm. Hamısı da gəlib baxıb, evə gedib mənə bir söz demir, bir nəticə də verməyim mal. Qaçqın komda heç sabah verib eləmir. Ərdəmiz də var qaçqın komda. Ondan sabahla çotluyuq. Qaçqın kim gəlib bura, gəlib evə baxıb, gedib, bir cavab verməyibdir. Deyir bizə, ev vermirlər ki, biz də sizə verək. Burada köçürmə yoxdur. Hə, köçürmə yoxdur. Kanal 13 olaraq süjetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.